Sevimli canlılar, Sevimli Canlılar programından sizlerden yepyeni bir bölümden karşınızdayız. Bir sevimli canlı üzerine konuşacağız. Bildiğiniz gibi her bölümde güzel bir şekilde bir sevimli can üzerine konuşuruz. Sağlık tarafını aynı vakitte biz evde besleyendik necə məqiyyət olduğu özünə, yemeğinə, aynı vakitte sağlığına. Biz bilirsiniz, bugün bölümü konuşacağız bir sevimli canlı üzerine, o da havuzlarda, çox evlərdə. Bizlərdəndir, o da balıqdır. Bilirsiniz, balığın iki növü vardır. Bəzi balıq havuzda bəslənər, məzrəələrdə, böyük yerlərdə, bəzi balıqlarda ziyinə üçün, gözəllik üçün biz evlərə qoyarıq özünü. Peki, biz bugün konuşacağıq iki tərəfi də, amma ən fazlası gözəllik balığını biz necə evdə bəslərik, necə məqiyyət olduq özlərinə və biz hər kimsə həz edir balıq bəsləsin evdə nə gərəkirdi yapmağıdır, hətta gözəl bir şəkildə məqiyyət olsun özünə. Balıqların növləri çoxdur özü, bəslənlər burada yanımızda, xüsusən zinamanların. Ən çox növlər bizdə burada var, goldfish, oskar, moli, var bizdə faytar, kənnas. Bunların hər birisi havuzda dövrü var, bəs bəzi barabar yaşa bilməz. Yəni biz indi edə bilmərik faytarı qalan balıqlardan bir havuza qoyaq özünü. Ə, aynən öz aynı faytarı barabar qoyaq. Hər birisinin dövrü hər də gələr. Bizdə məsələn kənnas çox mühimdir, inə o havuza girdi o özünü. O havuzu daimən özü pəkilər bizim üçün özünü, tənqiyə edər özünü, təhalib mə təhalib qoymaz təkvin olsun içində. Peki, balıq sevimli canını çox-çox insanlara, çox insanlar vardı mərəqdilər özünə. Yəni, çox insanlar görürük, baxasan, böyük havuzlar, böyük balıqlar alırlar, aynı vaxtda küçük baxasan, bəzi insanlar da küçük-küçük balıqlar yığarlar. Amma biraz art tərəfi vardı balığın, o da ömrü qısadır. Yəni, çox-çox bir ildir, iki ildir, yəni də 6 aydır, yəni də 4 aydır. Yəni, başqa hayvanat kimi deyil ki, ömrü çox qısadır. Balıq bəsləməyə birinci şey gərək özü təvfir edək özünü, özü havuzlardır. Havuzlarda da çox ənvə var. Ən şəhə növləri iki dənədir bizdə. Bir cam, birisi əqlirik, o plastik əkər. Cam əkən daha iyidir, pəkləməyə asantı. Plastikin müşkiləsi hər dədi, bu tez pislənər. Pəkləməyə müşkə zəhməti, aynı vaxtda da sabalamaqda, hərəkədə bizdə məşakil olar özündə, sıcaqlarda, sıcaq vaxtında təfaül edər, usuya təsir edər bizə, o vaxtda da qaxır xəstəlik edər bizim üçün. Və ən qeyim münasib özü olsun, özü üçün mən daimə tərcih edərəm, innəhu cam istəxdəm yetir. Bugün konuşacağız sizlerden iyi tarafı balık beslemenin evde ve aynı vakitte bazı silbi demir kötü tarafı ama bazı silbiyet vardı özünde. Ama ilk önce konuşalım biz bunun faydası nedir? İnan ki balık evde olmağı havuz suda baksan özüne acib bir manzara verir. Yani gerçekten eve bir güzel bir rengi katırır. O güzel tarafı da nedir? Bakım özüne mesela biz ister her fethede bir pekliyesen özünü, filterin pekliyesen, aynı vakitte öz havuzunu yakıyasan o da çok 4 ayda bir, yani 3 ayda bir istər, çox belə o hayvanlardan deyil ki, çox ehtimal istəsin.
Ama onunla başqa da sən bunu baxanda o nə qədər ki gelu rəngi sıxırsa, o qədər ki gelu açır sən bu rəngli balıqlara baxanda. Eyni vaxtda özləri ilə baxanda o gələndə o havuz yanına gəlirsən yaxın özü gəlir sənin üçün gerçəkdən bu gözəl bir sevmək xatırı bizlərə. Bir də bizim çox çocuklar balıq sevərlər. Yəni görəndələr bir havuz gerçəkdən məşğul olarlar çox bir vaxt özləri ilə. Bu çox iyidir çocuklar üçün. Amma küç tavsiyələr vardı. Biz məgə yapmayağın özün. O da çocuklarımızı yaxın koymayan havuzu. Çünkü bilirsiniz havuz ağırdır. Su da var içinde. Yani bilmesen düşer yani bir şeyler olur. İster yerini çok münasip edəğin. Bu bir. İkincisi məqayət olağın məsələn yemək verdiğimiz məsələn yemək verdiğimiz yerde çocuklarımız əllərin koymasa havuzu o su pisləndiğinden sonra ehtimal zərəri olur balığa. Yen de öldürər özünü. Çünkü biz normalde çocuklarımız yen de bizler elimiz sabunla yıxarıq. Kimyasal maddeleri kullandıq. Krem olur. Yani başqası olur. Biz əlimiz koyduğumuzdan havuza o kimyasal maddəsi balığa gələr, zərər verir özünə öldürür. Hətta diqqət etsək, bəzi insanlar vardı çox yani balıq yaşamaz yanlarında. Yani baxasan bir ay, iki ay qalar, baxasan oynayırlar özü ilə çox fazla ölər balıq təhammül etməz. Güzəllik balığı çox nazik balıqdır. Yani təhammül etməz o qədər ki çabaladasan havuzu yerindən. Məsələn havuz quşu giysən, hər fətədə bir yerin dəyişsən təhammül etməz. O çabalanmaq özündə zərər olur özünə. Bir də oksijenlənməyən məqayət olağın. Biz o havuzu gətiririk, o balığın həyatı bizim əlimizdədir. Oksijen qoymağımız özünə bir həyat veririk özünə. İstər, məsələn, plakə qoyduğumuz vaxt oksijen cihazını yəni işlətmək, istər biləğin, bu, məsələn, çox bir fətrə elektrik kəsilməsin, yəni də bu xağın moldə kəsəndə həmin rəsən qarabaya bağlasın, yəni bu şeylərdə məqayət olağın. Çünki o balığın dediğim kimin həyatı bizim əlimizdədir. Havuzu gətirəndən sonra havuzu gərəkən biz bu cahiz edək özünə. Cahiyyəzəsi hər dədir, indi o biz nə qoyaq özünə. Nə lazımdır hətta bu balıq bu havuzun içində yaşarsan. Birinci şey filtəridir. Filtər gətiririk, həm şeyin o biz filtəri gətirəndə 2 həftə işlədərik özünə, 2 həftənin içində bu filtəri nihayiyyən pəkləmərik. Nişi pekləməri özünü, yəni o biz istəyirik bakteriyə təkvin olsun özündə, xüsusən o bakteriyə nafiə. Bakteriyə nafiə təkvin olandan sonra edə bildik hər 2 həftədə biz bu filtəri pəkləyək. Özün çoxun içində karbon gələr, əv isfənc gələr. O isfəncdən çıxardarıq, yəxərik özünü. Yəxəməyi tabən çox insanlar mavad istihdam edirlər. O da qalət bir şeydir. Yəxəməyi, pəkləməyi, fəqat o suyudan yəxər özünü, döndər özünü içinə. Peki, biz havuzu gətirdik, istirik, onu güzel bir yerə qoyağın, güzel bir zəviyyə seçəğin öz üçün evdə, bir köşəyə qoyağın özünü. Məqayət dolağın dediğim kimin havuzun yerinə çox çabalamasın, aynı vaxtda deyəndələr özünə bir zərər gəlməsin özünə. Peki, biz havuzu qoyuruq, olmaz boş qoyağın özünü, istər altına həmən güzel bir şəkildə daşları qoyağın, o daşlar tabii olsalar daha iyidir, çünkü içində duz vardı. Yəni bu duzun faydası vardı balığa. Bu bir tərəfdən də istər hər vaxt yeşillik qoyağın özü için tabii olsa tabii daha iyidir. Çünkü bunun amoniya qoyar az olsun balıqda xəstəliklərdən uzaq edər özünü. Doktor Muhammed güzel bir şekilde bunları açıqladı bizim için. İzləyəyim bayramlar. Filtrdən sonra ikinci şey cihaz oksijen təvfir edək özü için. Çox növlər istəyirlər oksijen, bəs bizdə fighter, o istəməz oksijen təvfir olsun. Özə bizdə yarı özünə suyun satıxından edə bilər oksijeni təvfir etsin, öz geçsin. Aynən vaxtda da mühimdir ışıq. Çox insanlar sorarlar, deyirlər ışığın təsiri var balığa. Işığın təsiri var, bəs rəngin heç təsiri yoxdur. Yəni də bilsən, qırmızı qullanasan, mavi olsun, yeşil olsun, heç işgəli yoxdur. Bəs gərəkim o ışığın quvatı münasib olsun o havuzdan.
çox qatlı olmasın, hətta bayaz olsa, var indi özü biz ən şair içində bayazdır, bəsinə qatı çox olar, bəzi də var sıcaqlıq verər havza, yəni biz mihrar qoymuşuq havzın içində, o mihranın da dövrü hərarını təqdim etsin, qış günü, yaz günü, özü ən qullanmağı bizim yəni burada yanımızda qış günüdür. فالشغ اجا توق وقت لوصا نوعا ما برسز على غوية روسيا اخر محرارن عين دورنا تأثير يدار اوزن او دورة اوتوماتيكي وصا وصي تنظيم يدار لكن اجا بز اضاعنا توق وقت لو المصا هم حرارية تأثير يتمز زالغة تأثير يتمز عين الواخد تدا bağlıqlara heç təsir etməz. Amma rəng məsələsi, çox sorarlar, doktor deyirlər, bu rəng təsir edir özünə, rəng yox, çox da normaldır, çox bağlıqlar görə bilərlər, yeşil olsun, mavi olsun, çox normal bir işdir. Peki biz bu havuzu alandaq, istər biləğin o havuzu nə növəni alıq? Məsələn, vardı kualiti yüngüldü, bəzi vardı aslan plastikdən oldu. Bundan olar zərəri olar balığa. Yəni, bəzi yerlərdən biz gidəndək normalda havuz alağın, istər biləğin necə alıq özün? Bunlarda, məsələn, kualiti yüngül olduğu təsiri olar balığa, kimyəsəl məddəsi qullanılır içində. Tabii ki, balıq bunda təhammül etməz, həmən ölər. Aynən vaxtda həz edərlər çoxları bu havuzu yəni bir şəkil güzəl etsilər, bir dekor qoysalar özünə və edə bilərlər, qullansılar daş, aynən vaxtda ağac, bunlar çox normaldır. Bəs onun da şurutu var. Şurutu nədir bizdə? Var daş qullanıblar özünə, boyaq var özündə. Onlar müşkil edər bizdə, yəni müstəqbəldən balığı xəstə edər. Edə bir sandaş qullanasan, əgər məsələn sən özünü qırmızı olsun, yeşil olsun, edə bir sand təbii gətirəsən, mövcuddur bazarda aynən, istihdam edəsən özünə. Var aynən vaxtda da biz hətta balığın biyəsi olsun, yəni yaxın kənəmə təbii adı, ağız qoyar bilər özünə, bəsinə aynən istihdam etsin təbii. وردة نوع إنه صناعي مصنع تمام إشكال مزيوخته استخدام إذا بيسن وزنه بس يراكم هو مصنع أصلا بلاستيكتان بلاستيكين ده يعني نوعياسي أيو أصلا يو مواد إعادة تدوير ده أو مواد إعادة تدوير عينا بزدا وقتا تقريبا مواد تفتي تولار حاوز ده قخار بشلر مشاكل يفر بزمتن Peki, normalda biz balıq gətirəndə çeşitli növlər, çeşitli rənglər də alıq, qoyarıq özünü. Bir balıq vardı, bəzi də görübdür indi anlar məni, o da pəkliyən. Pəkliyən balıq özü yerir, özü havuzu pəklər. Bu balıqdan biz qoyduq bu vaxt havuza gərək yoxdur, daha çox bir zamanda pəkliyən. Yəni, az bir müddətdə pəklər havuzu. Aynı vaxtda çox bir müddətdə daha gərək yoxdur biz o havuzu pəkləyəyəm. Çünki özü-özün pəklər, özü arxadaşların pəklər, özü havuzu pəklər və daha gərək qalmaz çox bir vaxtda pəkləmək. Məncə, ən önəmli şey budur. Bir də filtəri biz pəkləyəndə olmaz heç kimyəsəl məddəsi qullanaqın filtərdə. Yəni, biz buna məqiyyət olaqın istər, hətta, məsələn, yaxıyəndə özünü sada sudan yaxıyağın, sadəcə bəs torpağını aparağın. İndi bu vaxtda daha indi bu şeyləri təqdim etdik havuz üçün. Havuzumuz cəhiz oldu. Edə bildik yeva aparıq özünü. Yeva aparanda özünü yeri harda olsun, yeri çox mühimdir. İnnehu uşaqlar yaxın olmasın özünə. Biməna innehu ya uşaqlar yaxın olmasın, yaxın gəlməsin özünə, ya bəs əlləri altında olmasın. Kəvnəhu biz uşaqlar ehtimal, yəni bizim yeməğimizdə, av əllərin daimən qoyar o suyun içində. Bizim əlimizdə olmaz, yəni mübaşərətən havuzun içində ənsin.
لأنه مثلا بز ألمز دقو خولر أو ألمز صابون دنيا خامش غبر فترة أولى فبحفظ مشاكل إذا أي السرق ألمز قياغ حاوزن يتنا بالشيء يتن مثلا تكلا ماخسن أو بالشيء يتن بالغلار تخار دارغ بالغلار تخار دارنا صورة ألمز بداية عفوا يخارغ ألمز بس أصيدا نصابون استخدام دارغ نبر شيء حاوز باكلية بيلغ ف çok mühimdi innehu el altında olmasın. Ondan sonra balıkları getiren zaman mübaşereten havza andırmaya özne. Lennehu derece harara biz getirmiş gözü balığı daima getirsek nakliyete özne kisedadi özüden o suya. Fa o derece o suyun derece hararası benim havzumdan ihtilaf eder. Rasaten koysam özne ihtimal innehu o balık öler. فبداية ده أزيد أن كساسن أندرها مؤصية بس أو شرطا إنه أو كساسة تأكيد الله من إنه أزنن باكته يخرم أزنه يعني يازدان خارجيا أصيدا بس أصيدا أي مواد استخدام يتمن حتى بك أصن ondan sonra أندرها محاوزة أزنه بكلا عرق بير 15 دقيقة 15 دقيقة دان sonra تقريبا كأصيين حرارası مناسب olar إذا بيرلغ أو واخد balığı yenge usuya andırırız ev havuzumuza andırırız özne hatta bir müşkile olmasın dedim ki. Peki balığın en güzel tarafı o da sağlık tarafı diyarın çok hastalıklar olmaz özlerinde ama bir art tarafı da vardı o da hastalık olsa özünde yaşamaz. Yani balığın en önemlisi biz məqayət olağın özüne hastalık olmasın. Çünkü ilacı yoktur. Yani bilirsiniz balık özü aslan küçük hacim. Yani buna ilaç hiç verilmez. İster biz məqayət olağın özüne ama hastalığı da ki 3 hastalık vardı o da çok döyge. Bir de vaxtı da azdı mesela hastalık tutan dözün çok az bir fetre sonra yani çok az mesela 2-3 saat aparmaz, yani bir gün aparmaz sen öler. Ve ister biz her vakit məqayət olağın özüne, sağlığına, iyi tarafına, onun önemlisi de neydi? Yemağına məqayət olağın. Yani biz yemek məqayət olağın havuzda çocuklarımız bir şeyler atmazlar özüne, zarar vermezler özüne. Yeni de yemek verende özüne bilin o yemeği hardan aldık. Mesela bazı yemekler vardı, quru qurtdu, yenə də kağıddı, yenə də baxasan həşəratdılar, canavarlar, bu canavarları o qoyandılar, o ehtimal fayda vardı balıq üçün, daha fazla törər özünü. Amma gətirəndə yemək expired-dir, yenə də baxasan zərəri vardı balığa, yenə də baxasan düşmür özünə, aslan normal qualitisi yüngül bir yeməkdir. O xəstəlik edər özündə, hətta ömrünü qısa edər. Məqəbiz, məqayət olağın balığın səhhatına, küncü zaten balığın iləci yoxdur, amma vüqaya iləcindən daha mühimdir. حاوزة زينة هالشلالين ديكورلارين عين الوقت ده يوبس جزال لغتن فايدة لاروار يشلغ قويساق بالكتك أغاز شبن onun çok مهم دي دوري أصدام أو أمونيادن خلاص إدار بزي أمونيا أصوين إتن ده فازلوسا مشكلة إدار بزي balığı xəstə edər. Var insan deyər necə bilir məhə ammoniya oldu, müstəvası yəni çox oldu suyun içində. Baxasan balığın gözü şişdi, qarnı şişdi, təqəttək qalmadı, çimmək vaxtında baxasan yəni təvazində dəqi. Şey bu vaxtda bildik انه ammoniya suyun içində fazladı. Və o yeşillikləri qoysaq havuzun içində bu fayda verir bizə. Aynı vaxtda şeylər var bizdə. Deyə bilirik kəhflər, avdaşlar. Onlar aynən çox mühimdir bizdə. Bəzi balıqlar حزي دلر او يعني دائما او كهفلر اري يسنى قالصن او دشلر اري يرنى جرسن فاولر دا عين بواخدتا مهم دي بزدا بسنا هر واخد لازم داعي جراكن بزن بلاغ ناقصي نوعه بز حاوز مزدور او نوع اقوارا لانو حبس نوع لر يشمز
Balığın dediğimiz kimi çeşitli növləri vardı, çeşitli rəngləri vardı. Peki biz buradan konuştuk növləri üzerine. Doğrusu mən hər bölümdə konuşaram o hayvanın növləri üzerine. Amma balığın o qədər ki çoxdur növləri. Hiç belə sələşilməz, hiç belə şərh vasf olmaz. Oxuduğumca üzerine iki balık vardı. Biri sümüklüdür, biri qadruflıdır. Yani vardı balık sümüklüdür, vardı da qadruflıdır, sümüğü yoxdur. Balıkların müşkilleri, xəstəlikləri biz diğer özlerinin marufları yani didan ou thuqub, afin zanif. Bunların da əsasi səbəbləri gələr. Əgər bizim havuzumuz pek dəqiqsə, o havuzda yani diye bir su təhviyə var özündə, ou nəqs oksijin, ou adadı يعني مناسب داق يعني بزم حاوز موسكو تكتب بيرتوخ عدد قوي مش غي يتنى فبو خستا الغلاري ادار بزدا ملاحظة دارغ بالغن انه بشلر حجم لاري داكشنر رنج لاري داكشنر شحب اولار اوزنن خياشم لارن يعني تنفس لارن بخصان توخ حركاسي قواتلو اولار نقاط قرمزي كمان أولار جانن üstündə فو واخد بيلغ إنه بو مشكلر başladı bizim حاوزمزدا Peki biz konuştuk sağlık tarafını, aynı vaxtda necə məqayət olur balığa. Amma bir önəmli nöqtə vardı, həz edirəm buradan konuşum sizdən. O da çox dirasət. Balıq üzərinə o evdə ki, balıq bəslirlər havuzda. İnan ki, dillər, ömürləri çox uzundur. Yəni, havuz olan o evdə, yəni də balıq bəsləyən insanlar ömürləri uzundur. Aynı vaxtda hədi, səkin bir insandırlar. Çünki balıq olmağı o evdə özləriyle rəngli-rəngli baxmağına təvəkkür türlərin aparlı, sinirlərin eyidir, asabların əndirir, hədi edir, özlərini səkin olurlar. Onun için çox hastalıklardan uzaq olurlar. Bilmirəm, doğrusu bunun dirasəti çox oxudum üzərinə. Yəni, bilirsiniz, sosial mediyada bunlar üzərinə çox ənər. Gördüm, çox oxudum ki, dirasətdir, bu çox insanlar, bu havuzu bəsləyənlər evdə ömürləri daha fazla fərq edir. Başqa insanlar sinirləri əndirir, aynı vaxtda güzel bir hayat olur üzəri için ki, asablar hədisi çox Çox xəstəliklərdən də uzaq olurlar. Balıqlarında eləcləri mövcuddur, lakin asantıda, lakin bizim bir müşkiləmiz var. Bu balıq çox həssasdır, yəni xəstəliği təhammül etməz. Baxasın, rəsətən, yəni, bəzi kədə saat içində bu hayvan ölər. فبز جراكم بلار يعني بو مشكلة يعني وقايدة غوزنا حتى بو مشكلة يدش ميا ندارغ دائما دير مخشين بالغلر ده همشي حاومزا بزم أوصن السمك الكناس لأنه أو توخ مهم دي بزم تين حاومزا دائما بك قلب جنجي شيء أصمز دائما بك أوصن أي مواد كلور olmasın içinde. دائماً ده استخدام إدارة منتجات ور بزر التفاصيل يعني تفارغ أذنه ده بيلو قلنا أذنه حتى كلورين نسبة سن أزيدا أصين إتنده عين الوقت ده يماغ يماغ توخ مهم ده إنه بكيوسن نسبة الأردة وقت الأردة يعني منتظم أصن توخ كمية ده قوي ميغ أذنه يعني توخ كمية ده قوي صغ أذنه بالفترة صغرى انر حاوزن اشاغسنا ondan sonra başlar تعفون eder ondan sonra başlar خست عالرلر في
Peki şimdi de konuşacağım siz için. O havuzu biz getirdik evde 5 sene sonra faydalıdır. Ne kadar, o kadar ki faydalıdır ki duz koyalım biz bunun içine. Yani o balık havuzda su duzlu olduğu vakit nefesleri yavaş alırlar. Aynı vakitte suyu kadar hafif gelir özlerine. Hatta daha fazla istirahat olurlar. Bir de o havuzda tahallüp çok az olur. Yeşillik az çıkar. Aynı vakitte bakteriye bu virüsat hepsi uzak olur özlerinden. Ve çok iyidir. Her 4 litr suya bir kaşık duz koyağın, hatta məqayət olağın özlerine, hatta daha fazla sağlıq bir şekilde beslensin, aynı vaxtda çox xəstəliklərdən uzaq eləyirsən. Peki burada biz konuştuk, normal havuzlarda evimizde besleyen balığı ne kadar ki insana faydası vardı. Peki biz burada konuşmadık, o kadar ki bizim normalde mezralarda, yani büyük bahçelerde havuzda beslememiz balık daha faydası var bize. Ne için? Onda daha fazla koyar insanı meraklı olsun. O havuzdaki balıklar neler yapar, gelir getir, bakar özlerine falan. Ondan sonra bu balıkları çıkardan sonra, yenden sonra bilirsiniz, inan ki faydası çok çok. Balığın herkes bilir de bunu ki çok faydalıdır, vitaminiyet var özünde, omega 3 var özünde, insanın canına, derisine, sıhhatına her şeye çok faydası vardı. Peki biz burada besleyendik balık özümüz evde yendik mezrada, ondan sonra biz çıkardık yendik özüm bu daha fazla pek geldi bize yazdan. Aynı vakitte de biz bildik ne su koymuşuq özün, nece beslenmişuq özünü, nece bizim yanımızda görüyübdi, bu daha faydalıdır, daha pekti de başka yerlerden. Təkasür vaxtları özləri bahardadır. Ən münasib vaxt özü bahardır. O vaxtda da yəqin bəzi işləri biz hazırlayaq. O havuzu əgər hazırlırıq təkasür üçün gərəkim ən müfəzzəl şey nəhu o suyu müstəvasını biz əndirək həsəb bizim balığımızın növünə görə. İkinci şey, əgər daş var isə, daşı qaldırırıq. Yəni, o daş bəzi növ balıqlar özü, deyə bildik, özünə təxsib xaricidir. Yəni, dişi yumurtanı havuzda qoyar, xaricicisi. Fə o yumurtalar daşın içində itər. Fə boş olsa, daha iyidir. Edə bildik, bəs qalsın ağızlar, hər havuzun bir fırnasında, o da hətta təfbi üçün. Bugün güzel bir şekilde konuşuyoruz için balığın faydasını evde olar, havuzda, yende mezrada olar, yende yemeği olar. Ne kadar ki insanın canına faydadı. Umarım bugün bölüm gerize göre oldu. Son demeğim sizlere, sevimli canlılarımız her vaxt sevin. Çünkü bizim canımıza yaxın olan hayvandır. İnan ki çox insanlardan da yaxın bizi arkadaş kimi tuttuğumuz o da hayvandır. Peki umarım gerize göre oldu bölümü. Bekleyin bizi farklı bölümden farklı sevimli canlılardan. Woo-hoo!